Heç olur ki, bir şeyi 5 dəqiqə əvvəl etmisiniz, amma indi xatırlamırsınız. Yaxud övladınız dərsi oxuyur, amma birazdan heç nə yadında qalmır. Çox vaxt səbəbi yorğunluq, stres ya da diqqətsizlik sanırıq, amma bəlkə də səbəb hər gün süfrəyə qoyduğumuz bəzi qidalardır. Elə qidalar var ki, zahirdə zərərsiz görünür, hətta faydalı hesab olunur, amma əslində beyni yavaş-yavaş zəiflədir, diqqəti azaldır və yaddaşı korlayır. Ən qorxulusu isə odur ki, bu qidaların çoxu uşaqların da sevimlisidir və biz onları gündəlik rahat bir seçim kimi təqdim edirik. Gəlin birlikdə baxaq, hansı qidalar beyni görünmədən susturur və illər keçdikcə zərərini göstərir. Qida 1. Hazır toyuq bulyonları və ət kubları. Sürətli yemək hazırlamaq üçün bir çox insan hazır bulyon kublarından üstünlük verir. Düşünürlər ki, bir kub atdım, dad gəldi, yemək gözəlləşdi, amma bu kiçik kubların tərkibində beyin üçün təhlükəli maddələr var. Bu məhsullar yeməyin dadını artırmaq üçün hazırlanır, amma əslində sinir sisteminə zərər verə bilər. Onların içindəki maddələr beyində yorğunluq yaradır, bəzən baş ağrısı verir, diqqəti dağıdır. Uşaqlara verilən şorbalarda bu bulyonlardan istifadə etmək onların dərslərə fokuslanmasını çətinləşdirə bilər. Uşağın beyninə gündəlik zərər vermək onun gələcəkdə daha tez unutqan və diqqətsizlik edə bilər. Təəssüf ki, bir çox valideyn bunun fərqində deyil, dadlı olsun deyə istifadə edirlər. Amma əvəzində beyin səssiz-səmirsiz zəifləməyə başlayır. Yemək sürətli olsun deyə sağlamlığı qurban verməyə dəyərmi? Qida 2. Kolbasa və sasika. Çoxları səhər yeməyində və ya çörək arası yeməklərdə kolbasa və sasika istifadə edir. Ucuzdur, tez bişir, uşaqlar da sevir. Amma bu məhsulların içində nə olduğunu çox az adam düşünür. Kolbasa və sasika təkcə ət deyil, içində qoruyucu maddələr, rəng vericilər və dad artırıcılar var. Bunlar beyinə zərər verən gizli düşmənlərdir. Belə qidaları tez-tez yeyən insanlarda yaddaş zəifləyə, tez əsəbləşmə, konsentrasiya problemi müşahidə oluna bilər. Uşaqlarda isə bu daha tez özünü göstərir. Dərsə diqqət dağılır, yaddaş zəifləyir, davranışlar dəyişir. Bəzən valideynlər uşaq yesin, ac qalmasın deyə çörəyin arasına kolbasa qoyurlar. Amma bilmirlər ki, bu rahatlıq gələcəkdə daha ciddi problemlərə yol aça bilər. Hər rahat görünən seçim sağlam deyil. Bəzən sevdiyimiz qidalar beynimizin ən böyük düşməni ola bilər. Qida 3. Suni meyvə şirələri və hazır kompotlar. Marketdən alınan meyvə şirələri çox vaxt təbii kimi təqdim olunur. Üzərində vitaminli, uşaqlar üçün yazılsa da, əslində onların əksəriyyəti təbii meyvə ilə heç bir əlaqəsi olmayan şəkərlə dolu içkilərdir. Bu içkilər qan şəkərini sürətlə yüksəldir, sonra isə kəskin şəkildə salır. Nəticədə beyin gərginləşir, diqqət pozulur, insan tez yorulur və əsəbi olur. Uşaqlarda bu təsir daha güclü olur. Yaddaş zəifləyir, öyrənmə çətinləşir, əhval-ruhiyyə dəyişkən olur. Valideynlər isə düşünür ki, uşaq vitaminli meyvə şirəsi içdi. Amma gerçəkdə bu içkilər uşaq beyninə şəkər zərbəsi vurur. Ən təhlükəsi isə odur ki, bu zərər illərlə yığılır və gec hiss olunur. Ən yaxşısı evdə sıxılmış meyvə suyu və ya təbii kompot hazırlamaqdır. Çünki suni şirinlik saxta sağlamlıq gətirir. Qida 4. Turşular və market salatları. Bəzən yeməyə iştah açmaq üçün süfrəyə turşu qoyuruq. Xüsusilə qış aylarında tez-tez istifadə olunur. Marketdən alınan hazır turşular və salatlar isə daha təhlükəlidir. Bu məhsullarda duz miqdarı çox yüksək olur. Üstəlik uzun müddət saxlanılması üçün sirkə və müxtəlif qoruyucu maddələr əlavə olunur. Hər gün az-az yeyilsə belə beyninə təsiri zamanla artır. Duz və sirkə bədənin su-duz balansını pozur. Bu isə beyində qan dövranını zəiflədir. Nəticədə düşünmə qabiliyyəti aşağı düşür. İnsan özünü halsız, başı qarışıq və narahat hiss edir. Uşaqların beyninə isə bu zərər daha həssas şəkildə təsir edir. Onlarda diqqət pozğunluğu və səbəbsiz yorğunluq halları arta bilər. Düşünürük ki, biraz turşudan nə olacaq ki, amma hər gün biraz ziyan sonda böyük problemə çevrilə bilər. Qida 5. Qat-qat xəmirdən hazırlanmış şirniyyatlar. Şirniyyatlar görünüşcə gözəl, dadı isə çoxlarının sevimlisidir. Amma bu cür məhsulların içərisində sağlamlıq üçün xüsusilə beyin üçün təhlükə gizlənir. Qat-qat xəmirin hazırlanmasında çox zaman margarin və ucuz yağlardan istifadə olunur. Bu yağlar bədəndə yığılıb qalır və beyindəki əlaqələri zəiflədir. Beyin hüceyrələrinin bir-biri ilə düzgün işləməsinə mane olur. Belə şirniyyatlar tez-tez yeyildikdə insan özünü yorğun, ağır və fikir cəmləyə bilməyən bir kimi hiss edir. Uşaqlarda isə bu daha qabarıq şəkildə hiss olunur.
Dərslərə maraq azalır, öyrənmə yavaşlayır. Valideynlər bəzən mükafat kimi şirniyyat alır, amma bilmirlər ki, bu şirin hədiyyə övladlarının zehni inkişafına zərbə vurur. Dadı şirin olan hər şey təəssüf ki, beyin üçün faydalı deyil. Qida 6. Həddindən artıq qara çay. Çay bizim mətbəximizin ayrılmaz hissəsidir. Səhər, günorta, axşam hər zaman içirik. Amma bir şey unuduruq, hər şey qədərində gözəldir. Gündə 5-6 stəkandan çox qara çay içmək, xüsusilə ac qarnına və ya yeməkdən dərhal sonra beyinə mənfi təsir göstərə bilər. Çay bədəndən bəzi vacib vitamin və mineralları, o cümlədən beyin üçün çox önəmli olan B qrup vitaminləri yuyub aparır. Nəticədə yaddaş zəifləyir, fikir yaygınlığı yaranır, insanın diqqəti tez dağılır. Uşaqlarda isə çox çay içmək narahatlıq, yuxusuzluq və əsəbilik yarada bilər. Çay içməkdən imtina etmək lazım deyil, amma miqdarını diqqət etmək çox vacibdir. Gün ərzində bir neçə stəkan kifayətdir. Artığı isə fayda deyil, beyin üçün yükə çevrilə bilər. Qida 7. Həddindən artıq duzlu pendirlər. Pendiri demək olar ki, hər gün yeyirik. Səhər yeməyində, salatlarda, çörək arasında xüsusilə duzlu ağ pendirlər çox sevilir. Amma bu cür pendirlərin tərkibindəki yüksək duz miqdarı beyin üçün düşündüyümüzdən daha təhlükəlidir. Duz beyindəki elektrolit tarazlığını poza bilər. Bu tarazlıq pozulanda isə yaddaş zəifləyir, insan özünü fikri dağınıq və yorğun hiss edir. Uzun müddət yüksək duzlu qidalarla qidalanmaq beyin funksiyalarını yavaş-yavaş zəiflədir. Uşaqlarda bu təsir daha tez özünü göstərir. Dərsə fokuslanmaq çətinləşir, əhval dəyişkən olur. Bəzən səbəbsiz narahatlıq hissi yaranır. Valideynlər düşünür ki, pendir kalsiumla zəngindir və uşağa faydalıdır. Bəli, amma duz miqdarı normaldan çox olduqda fayda zərərə çevrilir. Ona görə pendir seçərkən sadəcə dadına yox, tərkibinə də baxmaq lazımdır. Gördüyünüz kimi, hər gün süfrəmizdə olan zərərsiz bildiyimiz bir çox qida əslində beynimizə səssizcə zərər vurur. Uşaqlarımızın yaddaşı, diqqəti, öyrənmə qabiliyyəti hamısı yediyimizlə birbaşa bağlıdır. Əgər siz də bu cür faydalı məlumatların davamını istəyirsinizsə, kanalımıza abunə olun və bildirişləri aktiv edin. Sağlam beyin düzgün seçimlərlə başlayır. Özünüzə və sevdiklərinizə dəyər verin. Bizi izləməyə davam edin.